Bytecode Akademiydə JavaScript dərslərimiz davam eləyir. Bu videomuzu da dövrlər haqqında danışacağıq. Əvvəlcə Sublime Text-ə daxil oluq. Dövrlər nəyə görə lazımdır? Məsələn, bizdə kod yazarkən, proqramımızı yazarkən elə bir hallan rastlaşıb bilərik ki, bir əməliyyatı bir neçə dəfə yerinə yetirmək lazım olsun. Məsələn, HTML səhifəmizə gələyik. Paragraf teqinin arasında Məsələn, sıralama yazaq. 1-dən 5-ə qədər ədədləri ekrana çıxarmaq lazımdır. Biz bunu 1 2 3 4 5 ədəd kodu təkrarlamalıyıq. Gəl indi səhifəmizə baxaq. Gördüyünüz kimi 1-dən 5-ə qədər kodu ekrana çıxardıq. Əgər bizə bundan 50 dənə lazım olsa, 200 dənə, 1000 dənə lazım olsa, hər halda bu cür ard-arda yazası deyilik. Bunun üstündə dövrlər anlayışı gətiriblər. Dövrlər bir kodu bir neçə dəfə yazmağımıza şərait yaradır. Məsələn, bunun əvəzinə indi göstərəcəyim necə olur. Təkcə sıralama yox. Məsələn, bu boyda bir kodumuz var və yaxud bundan artıq bir metodumuz var. Həmin metodu proqramın içində bir neçə dəfə təkrarlamaq lazımdır. Onun üçün də dövrlər vasitəsilə artıq uzun bir kodu, 30-40 sətrlik kodu dəfələrlə ard-arda -arda yazmağa ehtiyac olmur. Dövrlər vasitəsilə bunu daha asan şəkildə icra eləyə bilərik. Dövrlərin 4 növü var. Gəlin şərh bölməsində onları sizin üçün yazım. Birincisi while-dır. İkincisi do while-dır. Üçüncüsü for-dur. Dördüncüsü isə for each və ya for in dövrüdür. Bu üç dövrü hazırki videoda sizə izah eləyəcəyəm. Sonuncusu, sonuncusu for each və yaxud for in dövrünü isə massivləri və obyektləri keçən zaman orada daha ətraflı şəkildə izah eləyəcəyəm. Hal-hazırda bunu sizə izah eləsəm, tam şəkildə başa düşməyəcəksiniz. İzah elədiklərimində bir effekti olmayacaq. Çünki nə massivləri görmüsüz, hal-hazırda nə də ki obyektləri görmürsüz. Amma bu üç dövrü isə hazırki videoda izah eləyəcəm. Gəlin baxaq bayaqki sıralamanı necə eləyə bilərik. Başlayaq while dövründən. While dövrü aşağıdakı kimi yazılır. While yazırıq, mötərizəmizi açıb bağlayırıq və blok mötərizələrimizi qoyuruq. Bu hissədə şərtimiz yoxlanılır. Burda isə if-dən bildiyiniz kimi hər hansı bir kod yazılır. Burdakı şərtimiz true və ya false qaytarırdı. Məsələn olsun true. Və bura da yazaq document.write line Ardıcıl şəkildə məsələn 5 ədədini ekrana çap eləsin. Əslində burada kodumuz işləsə də brauzerimizdə görünməyəcək. Çünki gəlin baxağ əvvəlcə. Səhifəni yeniləyirəm. Gördüyünüz kimi baxın, başlayıb fırlanır, kodumuz işləyir, ekrana isə heç nə çıxmır. Əslində ekrana çap oluna bilər, belə deyim. Bu sonsuz dövrə girib. Necə sonsuz dövrə? Burdan, gəlin burdan çıxım. Bu fırlana-fırlana davam eləyəcək. Burada şərtimizi qoymuşuq. Həmişə true, sonsuza qədər doğru verir. Şərtimiz ödənilir, girir kodun içinə və beş ekrana çap eləmək istəyir. Yenə qayıdır, yenə doğrudur və bu sonsuza qədər belə davam edir. Bunardan qaldırmaq üçün gəlin yuxarıda bir dəyişən elan eləyək A-nı. Məsələn, 10, A = 10 və burada şərt hissəsində yoxlayaq, A kiçikdirsə, nədirsə A böyükdürsə 0-dan, məsələn, ekrana A-nı çap elə və düş aşağıda A-nı 1 vahid azaldı. Bu artıq sonlu şəkildə dövr olacaq. A-mız 10dur gəlir yoxlayır a 0-dan böyüdü? Bəli, böyüdü. Gəlir document writerlın vasitəsi ilə a-n-əkrana çap eləyir 10. Düşür aşağı a-nı bir vahid azaldır. A oldu 9. Blok mötərizə çıxan vaxt isə yenidən yuxarı qalxır. Yenə şərt yoxlayır. A 0-dan böyüdü? Bəli. Düşür çap eləyir. A-nı bir vahid azaldır eləyir 8. Yenə blok mötərizə yenə qalxır yuxarı və bu beləcə A0 a 0-a gələnə qədər davam eləyir. A-mızı ekrana çap elədik məsələn 1 A-nın bir vahid azadlığı oldu 0. Gəldi yenə blok mötərizə yuxarı çıxdı. A-mız hal-hazırda 0-dır. Sıfır. 0. 0-dan böy olmadığına görə artıq bu kodum içinə girmir. Bu blok mötərizədən birbaşa aşağı düşür və bunun altındakını icra eləyir. Məsələn, altında başqa bir kod olsun. Document.WriteLine yazağı bura ki dövür işini uğurla bitirdi. Gedəy baxaq, görək necə görünür. Brauzerdə açıram HTML səhifəmizi. Baxın, 1981-ə qədər ekrana çıxardı, sonra isə yazdı dövr işini bitirdi. Yəni bayaq izah elədiyim kimi, dövrə düşür, A0 olduqda isə birbaşa bu kodu icra eləmədən aşağı düşür və bu kodu icra eləyir, ekrana çap eləyir. Bayaq dedik ki, sonsuz dövr bizim proqramımızı çöktürə bilər, amma bu belə deyil. Məsələn bizə şərtin sonsuza qədər ödəndiyi bir halda ehtiyacımız ola bilər, məsələn. Gəlin belə bir misal göstərəm sizə. Bunu burdan silim. Məsələn, maaşımızı çıxartdığımız bankomatlar. Hər bir bankın bankomatı var. O 24 saat, həftənin 7 günü bəzi halları çıxmaq şərti ilə aparat işləmədiyi vaxtlar. Həmişə 24 saat o aktiv vəziyyətdə yanlılı vəziyyətdə olur, belə deyim. Açıq vəziyyətdə olur və onun içində hər halda kodları var və o kodlar həmişə işləy vəziyyətdə olur. Belə bir proqramı yazan zaman da while true-dan istifadə edə bilərik. Gəlin sizin üçün bir pseudokod yazım, yalançı kod. Belə bir kod yoxdur əlbəttə ki, sadəcə siz başa düşəsiniz deyə yazıram. Məsələn, if əgər bankomata kart daxil edilibsə, bu şərti yoxladı, düşür kart əməliyyatlarını yerinə yetirir. Əgər değilsə, məsələn, bu a+plusu bu da burdan silim. Deilsə işləməyə və yaxud da yoxlamağa davam elə. Yoxlamağa davam elə. Ona görə də bunu biz while trunun arasına yazırıq ki, bu sonsuz şəkildə dövrələsin. Heç vaxt proqramımız sönməsin, işini dayandırmasın. Ona görə də bu sonsuza qədər davam eləyəcək, yoxlayacaq. Əgər bankomata kart daxil edilibsə, düşür ifin içindəki əməliyyatları yerinə yetirir. Yəni kart əməliyyatları, maaşınızı çıxarır, balansa baxa bilirsiz. Dəilsə else, yenə yəni, yoxlamağa davam eləyir. Qalxır yuxarı kartı yoxlayır, yoxdursa yoxlamağa davam eləyir və beləcə sonsuz şəkildə dövr eləyir. Bunun sayəsində də Bizim bankomatımız həftəninin 7 günü 24 saatı işləyib vəziyyətdə olur. Təkcə bankomat yox, bir serverdə yaza bilərik. Serverdə bildiyiniz kimi serverlər həmişə ayığı vəziyyətdə olur, kodlar işləməyə davam eləyir. Bu zamanda serverdə yazdığımız bütün kodları while true, yəni sonsuza qədər doğru olan dövrün içində yazırıq ki, serverimiz heç vaxt dayanmasın. Ancaq bunun true olduğu şəkli lazım yerlərdə istifadə etməliyik, diqqətli olmalıyıq ki, lazım olmadığı yerdə kodumuz sonsuz dövrə girməsin. While-ın da iş prinsipi bu cürdür. Keçək doayla. Bizə elə bir şey lazım ola bilər ki, kodumuz bir dəfə icra olsun, ondan sonra bu şərti yoxlasın. Yəni yuxarıda da icra edə bilər yəni əslində while-dan əvvəl, amma bir dəfə yoxladıqdan sonra şərtimiz davam eləyirsə, yenə də belə şərtimiz ödənəndiyi müddətəcə bu kodu icra etsin. Onun üçün də while-ın yuxarısında yazmaq bizim işimizə heç vaxt yaramayacaq. Bu zaman isə bizə do while lazım olur. Do while-ı belə yazırıq. Do, yəni et. Bu d-nun arasında olan kodu, məsələn, document.writeline A-nı çap eləsin. A-nı bir vahid azatsın. Nə vaxta qədər ki a 0-dan böy olan vaxta qədər. Bu nə edir? Gəlir 1 dəfə. Bunu icra elədi, a-nı ekrana çap elədi, a-nı 1 vahid azaldı, düşür və while görən kimi başlayır yoxlamağa. a 0-dan böyüdür? Bəli, a 9-dur. Qalxır yenə. Bunu icra eləyir, düşür aşağı, a-nı 1 vahid azaldı, 8 0-dan böyüdür və beləcə şərt ödəndiyi müddətəcə bu kodu təkrarlayır. Əgər heç vaxt şərt ödənmirsə, məsələn bunu Nəbətə sizə göstərim. Yeniləyirəm. Səhifəmiz yaddaşa vermədik. Yeniləyirəm. Gördüyünüz kimi 10-dan 1-ə qədər bütün ədədləri ekrana çıxardı. Çünki şərtimiz öd ödənilir və bu dövrə girir. Gəlin şərtimizi ödənməyək. Məsələn, A 100-dən böyük olsun. Şərtimiz ödənməsin. Şərtimiz ödənmədiyi müddətdə yenə də bunu bir dəfə olsa belə ekrana çıxarır. Baxın. Gördüz 10 Bundan da belə çıxır ki, əgər bizə kod bir dəfə işləməsi lazımdırsa, onu do while-ın arasında yazırıq. Şərt ödənməsə də yenə bir dəfə kodumuz icra olunur, sonra yoxlayır. Amma while-da bu belə deildi. Mütləq gəlin bunu silim while-la fərqini göstərim. Məsələn a-mız 10-dur. Şərt ödənmir, a 100-dən böyüdür. Baxın yeniləyəcəm, ekrana heç nə çıxmayacaq. While-la do while-ında fərqi budur. Keçək for-a. Forun sintaks qaydası, yazılış qaydası budurdu. For yazılır, yenə mötərizəmizi qoyuruq və blok mötərizəmizi qoyuruq. Burda isə while do while-dan fərqli olaraq 2 ədəd nöqtə vergül simvolumuz var. Nöqtə vergüldən birindən əvvəl var i adlı bir dəyişən elan edirik. İ i-miz olur 0, məsələn istədiyimiz ədədi verə bilərik. Burda i yazılmağına baxmayın, istədiyimiz bir ad da verə bilərik. i ona görə İ yazılır ki iterator deməli. Iterator isə gələcək dərslərimizə aidən şəkildə biləcəksiz, bütün məsələn bizim bir toplusumuz var. Topluğumuzun 1 2 3 4 5 iterator gəlir bunları bir-bir gəzir. 1 bir, bunun üstünə baxdı, bunu gəzdirdi, bunu gəzdirdi, bir-bir hamsını yoxlayır. Həmin buna iterator deyirlər. Belə basit şəkildə sizə izah eləsəm. Növbəti dərslərimizdə aydın şəkildə başa düşəcəksiz onu i iterator deməyidi, bura başqa bir şey də yaza bilərsiz. Var i = 0. İkinci hissəsində isə hər hansı bir şərt yoxlanılır. Məsələn, i kiçikdirsə 20-dən. Bu sonuncu hissəsində isə i-ni artırırıq və yaxud azaldırıq. Forun yazılış tərzi budur. Aşağıda isə yazaq məsələn bayaq kimi document.writeln i Bu gəlir dəyişənə elan elədik. i0'dır. Baxır buradan. Şərti yoxlayır. i 20-dən kiçikdir? Bəli, çünki 0'dır. Bura keçmədən düşür aşağıdakı kodumuzu icra eləyir. Sonra qalxır, i-ni bir vahid artırır. Yenə qayıdır, şərti yoxlayır. Düşür aşağı, i-ni artırır. Şərti yoxlayır, aşağı, i-ni artırır. Baxın belə üçbucaq formasında bu kodumuz icra olunur. Gidəy baxaq, görəyinizə görünür tayfanı yeniləyirəm. Baxın, 1-dən 19-a qədər 20 daxil olmamaq şərti ilə ekrana çıxardı. Çünki 20-dən kiçikdir yazmışıq. Əgər bura kiçik bərabər yazsaydıq, artıq 20-ni də sıramıza daxil edəcəydi. Yeniləyirəm, baxın bura 20 də əlavə olunur. Gördüyünüz kimi. Başqa bir şərt də yaza bilərik. Yəni təkcə bura i++ yazmaq deyil. i-- minus minus yazaq. i-ni başlataq 20-dən və i böyükdürsə Böyük bərabərdirsə 0-dan iynə ekrana çap eləyir. Bunu əksinə şəkildə ekrana çap eləyir. Gördüyünüz 20-dən başladığı 0-a qədər davam elədi. Təkcə burada i minus minus yox. İstədiyimiz bir kodu da yaza bilərik. Sadəcə bu forun yazılış qaydasını pozmaq istəmirik. For bucur yazılır. İstədiyiniz kimi bunu belə desək dırnaq içində qorlayıb piskinə də qoya bilərik. Məsələn bu varı burdan silib yuxarıda elan eləyə bilərəm. Bu şərt burada qalsın. E minusunu buradan kəsib aşağıda elan eləyə bilərəm. Yenə də gedib yeniləyirəm. Gördüyünüz kimi kodumuz işləyir. Gəlin məsələn bunu 40 eləyim ki, görəsiniz ki, dəqiq şəkildə işləyir. Səhifəni yeniləyirəm. 40-dan başladı, 0-a qədər davam elədi. Bu cür kod təbii ki, pis görünür. Bəyəcəyi ki, kimi görünüşü daha yaxşıdır, daha oxunaqlı olur. Ona görə də çalışın, form strukturunu, yazılış strukturunu pozmayın. Bunları yuxarıda yazsaq belə mütləq bu nöqtə vergül burada olmalıdır. Yəni baxın bucudur. Hətta bunu da burdan silək, heç bir şərt yoxlamasan, sonsuza qədər davam eləsin. Bu 2 nöqtə, yəni 2 iki nöqtəli vergül mütləq forum mötəzələlərinin arasında olmalıdır. Ondan başqa istədiyiniz kimi də yaza bilərsiniz. Hətta məsələn, i -minus, minus mən burada eləyim. Bu yoxlasın. i kiçikdirsə 20-dən, i böyükdürsə 20-dən daha dorsu bunu burada da eləyə bilərəm. Bunu silim. Şaifəni yeniləyirəm. Nöqtəli vergül yazmışam, ona görə 2 dənə nöqtəli vergül olmalıdır burada. Səhifəni yeniləyirəm. Gördüyünüz kimi yenə də kodumuz işləyir. Təkcə burada i++ və sair yazılmalı deyil. İstədiyimiz kodu yaza bilərik. Amma strukturu pozmayaq, olduğu kimi qalsın. Var i = 0 i i sıfırdan i++ Bayaqçı kimi kod yazılışı düzgün deyil. Elə kod yazmayın, amma göstərdim ki, yəni belə bir kod da işləyir. O şəkildə kod yazılmaz. Forum yazılış strukturunu pozmaq olmaz. Amma bu dəyişənin yerinə istədiyiniz bir dəyişən adı da yaza bilərsiniz. Baxın dəyişən For-un da iş prinsipi bu cürdür. Gəlin məsələn biz hər hansı bir siyahı hazırlamışıq və yaxud da 1-dən 20-yə qədər ədədləri ekrana çap etməliyik. Amma istəyirik ki 15 ədədi ekrana çap olunmasın ümumiyyətlə. Onu necə eləyəcəyik? Axı bu for və yaxud while ümumi dövrələr başdan axıra qədər dövr eləyir. Ona necə başa sala bilərik ki 15-i ekrana çap eləmə. Bunun üçün də continue deyimiz bir anlayış var continue. Yəni davam elə. Davam et. Gəlirik document.write line-ı çap elə. Yazaq if. i bərabərdirsə nəcis 15-ə continue. Bu gəlir bir-bir yoxlayır. Əgər i 15-ə bərabər olsa, daha doğrusu bunu aşağı yazmalıyıq. Bu gəlir yoxlayır. i əgər 15 olsa, davam eləyir yuxarı, aşağı keçmir. Artıq bu kodu icra eləmir. Gəlin baxaq, görək necə olur. Yeniləyirəm. Baxın, 14-dən 16-ya keçir. Arada 15 yoxdur. Gəlin məsələn yazaq, təkcə bu yox. i bərabərdirsə 15-ə və ya i bərabərdirsə 16-ya 16 15-dən 16-nı ekrana çap eləməsin. Yenəliyirəm, baxın 16-da getdi. 14-dən birbaşa 17-yə keçir. Bir də var ki, məsələn, 0-dan 20-yə qədər elan eləmişik. Amma sonradan bir hal baş verdi. Yoxlamaq istəyirik. Əgər i 5 olduysa kəs 5-ə qədər çap elə. Burada 20 yazılsa da mən istəmirəm 20-yə qədər çap eləyim, 5-ə qədər çap elə və ya hər hansı bir əməliyyatı yerinə yetirəm. Gəlib burada yoxlayırıq. i əgər 5'e beraberdirse break dediğimiz bir anlayış var. Switch case'den onu görmüşsüz. Break. Break ise kes. Kodu kes. Dayandır. Gelip bu continue'nin əvəzinə bura break yazırıq. Break harada göründüsə kodumuz ümumiyyətlə imtina olunur, kesilir, daha izra olunur. Gelir bir yokluyor. yoxlayır. 0, 1, 2, 3, 4, İ yar 5-ə bərabər olduysa break ümumiyyətlə dövrdən çıxır, düşür lap aşağı. Yazaq bura document right line break oldum, çıxdım. Məsələn. Nöqtə vergülü də unutmayaq. Yeniləyirəm. Baxın, 1 2 3 4 5-i gördüyü anda yazdı ki, break oldum, çıxdım. Gəlir 5, i 5-ə bərabərdirsə break ümiyyətlə bu dövrdən çıxır, düşür lap aşağı. Bu break və ya continue-ni while-da da istifadə eləyə bilərsiniz, do while-da da istifadə eləyə bilərsiniz. İstədiyiniz yerdə bu break-i işlədə bilərsiniz. Bu dövrlərin də iş prinsipi bu cürdür. Dövrlər haqqında danışmağımız bu qədər. Məsələn if kimi for da iç içəcə yazıla bilər. Gəlin ona baxaq. Bunu burdan silim. Size demiştim ki blok mühendisi gördüğümüz an içinde istediğiniz kodu yazabilirsiniz. For sadece bu değişen adlarını değişip J mesela. məsələn. Geçsin. Document nokta right line. Bu ne inecek? Mesela i plus j. Bu bir dəfə girdi fora, i 0'dır, düşür aşağıı, başlayır 20 dəfə bunu icra eləyir. Bu dövr bitdikdən sonra yenə qalxır, i-ni bir vahid artırdı, i oldu 1, yenə düşür aşağıı, yenə 20 dəfə bunu çap eləyir, yenə qalxır yuxarı. Elə bir ki 20 * 20. Bizim dövrümüz 400 dəfə təkrarlanır fərqli şəkildə. Gəlin baxaq, yeniləyirəm səhifəni. Desən yaddaşa verməmişəm, bəli. Yeniləyirəm, baxın, 400 dəfə kodumuz təkrar olunur. Dədim kimi bu bl blok mötərizəni gördüyümüz an içəridə istədiyimiz kodu yaza bilərik. For-a vəzində while yaza bilərik, if yaza bilərik, do while yaza bilərik. Yəni əsas işimizin necə qurmağımızdan asılıdır. Bu dərsimiz də burada yekunlaşır. Gəlin sizə bu videodan sonra ev tapşırığı verim. Bu ev tapşırıqlarını yerinə yetirin. Növbəti videomuzda həmin bu tapşırıqların həllini göstərəcəyəm. Əvvəlcə çalışın özünüz həll eləyin həll edə bilməsəniz və ya etsəniz ümumi həllinə növbəti videoda baxa bilərsiniz. 1-ci ev tapşırığı. 1-ci ev tapşırığımız. Budur ki, baxın belə bir şey ekrana çıxarmağa çalışın. 1-dən başlasın, sonra 1 2, sonra 1 2 3, sonra 1 2 3 4, sonra 1 2 3 4 5. Şikilləşin baxın görün bunu. Bir ədəd forlanı eləyə bilərsiniz, yoxsa 2 ədəd forlanı. 2 ədəd forda bayaq sizə göstərdim iç içə forlardır. 2-ci ev tapşırığınız. Belə bir şeyi ekrana çıxarmağa çalışın. Eynilə yuxarıdakı kimidir, sadəcə ulduzlardır. 3-cü ev tapşırığınız da var. Bu biraz yuxarıdakılardan sizə çətin gələ bilər. Məsələn 5 ədəd ulduz yuxarısında 3 ədəd veya 4 eder. Bunu biraz. Ele bir iki yolka. Bakın, böyle bir şeyi ekrana çap etmeye çalışın. Sayıların farkı yoktu. Sadece foru Elə qurun ki, dövrü elə qurun ki, belə bir ulduzlar ekrana çıxsın. Bu videodu baxdıqdan sonra bu ev tapşırıqlarını yerinə yetirməyə çalışın. Edə bilməsəniz, növbəti dərsimizdə bunların həllinə baxa bilərsiz, öyrənə bilərsiniz. Növbəti dərsimizdə görüşənədək. Sağ olun.